Ən yüksək intensivliyə malik günəş partlayışları ABŞ və Kanadada radioların kəsilməsinə səbəb olub. Günəş aktivliyinin pik həddə yaxınlaşması bütün planetdə GPS, peyklərə və enerji sisteminə təsir edə elektrik şəbəkələrinin fəaliyyətini poza bilər. Bu barədə Business Insider məlumat yayıb. Qeyd edilir ki, ABŞ Kosmik Agentliyi avqustun 5 və 7-sində günəşin sağ bölümündə güclü partlayışlar qeydə alıb. Fizik Kate Strong isə Twitter profilində bildirib ki, günəşdən gələn rentgen və ultrabənövşəyi şüalar radiasiya ABŞ-la Kanadanın böyük bir hissəsində radio rabitəsini pozub. NASA məlumatına görə avqustun 7-sində yerə çatan şüalar onların gücü X1.5 olub. X sinif partlayışları ən intensiv haldır. Astronavtları təhlükəli radiasiyaya məruz qoya, həmçin peyklərə zərər verə bilən arzuolunmaz kosmik hadisə sayılır. Aktivliyin növbəti pik nöqtəsi isə 2025-ci ildə olacaq. Lakin günəş ləkələrinin və partlayışlar tezliyinin çoxalması növbəti pik nöqtədən daha tez, hətta 2023-cü ilin sonunda olacağını göstərir. Günəşin maksimum aktivliyi sonuncu dəfə 2012 və 2014-cü illər arasında olmuşdu.